Yine Cruze, yine gördüğünüz kimi qaynatma problemi. Avtomobil deməli gecədə gördüğünüz kimi yanımıza yaxınlaşıb ki, avtomobildə qaynatma problemi var. Baxın bu avtomobildə qaynatma probleminin aslanlığı, yəni əsl səbəbi nədir? Gəlin sizə onu izah edeyim. Baxın bu hissədə gördüyünüz kimi, baxın bunun adı tranikdən gələn abratka şlankdır. Yəni bunun içərisində su dövriyyəsi olur, sirkulyasiya olur. Yəni avtomobili işə saldığımız zaman bu hissədən su dövr eləməlidir, sirkulyasiya eləməlidir ki, sistemin su dövriyyəsi ümumi düzgün getsin. Baxın bu hissədən keçir buna. İndi hal-hazırda çıxartmışıq. Bu hissədən bu keçir buna. Bu keçir buna, bu hissəyə də, yəni sistem dövr eləyir, gəlir su təzədən tökülür batokun içinə. Yəni sistem budur. Hal-hazırda avtomobili işə salırıq bir dənə. Bircə dəqiqə. Bax, işə salırıq avtomobili. Görürsünüz, suyun dövriyyəsi yoxdur, görürsünüz. Buradan su gəlməlidir, normalda tökülməlidir batokun içinə. Amma su gəlib çıxmadığına görə avtomobil qaynadır. Hazırda avtomobilə qaz verəcəyik. Avtomobilə də qaz verəndə su sisteminin dövriyyəsi güclənir. Birbaşa yəni bura su gələcək. İndi qaz verəcəyik, görəsiniz. Hal-hazırda qaz verəcəyik avtomobilə. Qaz ver. Buna baxın. Qaz ver. Görürsünüz necə sirkulyasiya gəldi. Qazı buraxan kimi sirkulyasiya itir. Görürsünüz. Avtomobilə qaz verdi, bura su gəldi, yəni sirkulyasiya getdi. Qazı saxlayan kimi buradan su gəlməsi, yəni dayanır. Dövriyyə zəifləyir. Bunun da səbəbi nədir? Bunun səbəbi, baxın bu hissədə suyu dövr elətdirən pompa yerləşir. Pompa birbaşa suyu dövr elətdirir, sirkulyasiya elətdirir, birbaşa suyu gətirir, bax bura. Bax bunun içinə. Pompanın içi çox güman ki dağılıb, suyu düzgün sirkulyasiya eləmir. Ona görə də baxın bura düzgün su gəlib çıxmadığına görə bu avtomobillərin adı çıxır, qaynadır. Yəni deməyim odur ki, problemi tapıb həll eləsəz, heç də pis maşın deyil. Artıq şeyləri buna görə dəyişməyə ehtiyac yoxdur. İzah elədim ki, biləsiniz, maariflənəsiniz. Sağ olun, salamat qalın, diqqətiniz üçün təşəkkürlər.